Belçika feodal parlament monarxiyası ilə idarə olunan bir Avropa İttifaqı ölkəsidir. Belçika Avropanın qərb sahilində yerləşən Şimal dənizinin şərqində Avropa qitəsinin ən qərbində yerləşir. Paytaxtı Brüssel şəhəridir. Şəhər bir neçə əsr əvvəl bataqlığın quruması nəticəsində ortaya çıxdığı üçün hərfin mənada bataqlığın ortasındakı yaşayış məntəqəsi mənasını verən Brüssel adlandırılıb. Avropa İttifaqının Avropa İttifaqı Nazirlər Şurasının və NATO-nun mərkəzi qərargahı da bu şəhərdə yerləşir. Paytaxt Brüsselin əhalisi 1 milyon 200 min nəfərdir. Ancaq şəhər əhalisinin 28%-ni mühacir vətəndaşlar təşkil edir. Buradakı mühacir qrupların ən çoxu ərəblər, türklər və Kongolu Afrikalılardır. Brüssel həm də geniş iş imkanları ilə xarici ölkə vətəndaşlarının iş axtarmaq üçün gəldiyi şəhərdir. Ölkənin 11 milyon 600 min əhalisi var və əhali sayına görə dünyada 81-ci sıradadır. Statistik məlumatlara görə Belçikada orta ömür uzunluğu 80 ildən çoxdur. Qadınlarda 84, kişilərdə isə 82 ildir. Bu göstəriciyə görə dünyada 25-ci, Avropada isə 13-cü sıradadılar. Ancaq yaxın illərdə Belçikada əhalinin artım gözləntiləri çox da yüksək deyil. Əhalinin artımı illik cəmi 0,5%-dir. Belçikanın qonşu olduğu ölkələr Fransa, Lüksemburg, Almanya və Hollandiyadır. Ölkənin 3 rəsmi dili var: Holland, Fransız və Alman dilləri. Ancaq 3 rəsmi dil arasında üstünlük verilən dil bölgələrdən asılı olaraq dəyişir. Parlamentdə, orduda və məhkəmələrdə Belçika hökuməti tərəfindən müəyyən edilən dil Holland dilidir. Ölkənin 3 əsas bölgəsi var, lakin cənub uzunda da Lotaringiya adlanan 4-cü bölgəyə sahibdir. Ölkənin ərazisi 30,6 min kvadrat kilometrdir və ərazisinə görə dünyanın 140-cı ölkəsidir. Belçika 19-cu əsrin əvvəllərində sənaye inqilabını edən ilk Avropa ölkəsidir. Ölkə bugünə qədər kanallar, limanlar, dəmir yolları və avtomobil yolları çəkərək nəqliyyat şəbəkəsini inkişaf etdirmiş və qonşu ölkələrin sənayesi ilə iqtisadi sahədə böyük uğurlar qazanmışdı. Belçikanın rəsmi valyutası avrodur. Avro istifadə etməzdən əvvəl ölkədə köhnə valyuta Belçika frankı idi. Ancaq 2002-ci ildən bugünə qədər digər Avropa ölkələri ilə birlikdə avrodan istifadə edir. Belçikada adam başına düşən milli gəlir 46 min dollar təşkil edir. Bu göstəriciyə görə dünyada 24-cü, Avropada isə 9-cu sıradadır. Belçikada adam başına düşən milli gəlir 1970-ci ildən bu yana 43.656 dollar artaraq 2.765 dollardan 46.421 dollara yüksəlib və ölkə iqtisadi, mədəni, təhsil və siyasi sahələrdə güclənib. 2019-cu ildən etibarən Belçikada minimum əmək haqqı 1593 avro olaraq qərarlaşdırılıb. Belçika 503 milyard 416 milyon milli sərvəti ilə dünyada 26-cı, Avropada isə 11-ci sıradadır. İnsan inkişafı indeksinə görə isə dünyada 14-cü sıradadılar.
Belçika rifah səviyyəsinə görə dünyanın 167 ölkəsi arasında Fransadan sonra 23-cü yerdə qərarlaşıb. Dünya xoşbəxtlik indeksində isə 20-ci sırada yer alıb. Belçika Silahlı Qüvvələri 1830-cu ilin oktyabrında Belçikanın müstəqilliyini əldə etməsi ilə yaradılmışdı. Belçikada orduda ən səlahiyyətli şəxs Belçika kralı sayılır. Belçika ordusu hərbi hava qüvvələri, quru qoşunları, dəniz qüvvələri və hərbi tibbi xidmətlərdən ibarətdir. Belçika Silahlı Qüvvələri 140 ölkə arasında 68-ci ən güclü orduya sahib hesab edilir. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olub dəstək də ola bilərsiniz.